Hüzün günüdür ki, bütün İslami kitablarda var. Bir tanesini qeyd edeyim. Əd-Durrul Mənsur, səhv etmirəmsə, həm 5-ci cild, həm 7-ci cild. Səhifələri yadımdan çıxıb. Əhl-i Sünnə əziz qardaşlarımızın ən məşhur təfsiridir. Neçə cilddir. Orada Aişə xanımdan, Həzrət Peyğəmbər İslamın həyat yoldaşından bir hədis var. Hədisdə qeyd olunur ki, xanım buyurur ki, Həzrət Peyğəmbər yatmışdır. Bu vaxtı Hüseyin İbni Əli daxil olur. Babasıdır da. Deyir, üstünə gedəndə mən qoymadım onu. Ki, biraz Peyğəmbər yatıbdır. Uşaqdır. Bir də hərəkət elədi. Mən bir də onu uzaqlaşdırdım Peyğəmbərdən. Üçüncüdə Həzrət Peyğəmbər yuxudan oyandı. Ki, ey Ayşə, icazə ver Hüseynim gəlsin mənim yanıma. Bu vaxtı gördüm ki, Həzrətin gözləri yaşarıb, ağlayır. Təəccüb elədim, ya Rasulallah, sən ki Hüseynə aşıqsən, sən ki Hüseynə məhəbbətin çoxdur. Bə indi nə oldu sənə belə gözlərin yaşardı, ağlayırsan? Dedi, ey Ayşə, Cəbrail mənə xəbər verdi. Ümmətim tərəfindən onun necə və harda şəhid olacağını mənə qeyd elədi. Mənə xəbər verdi. Görsən, Peyğəmbərin ağlamağı bizə nə deyir? Yəni, bu məhərrəmlik hüzün günüdür. Peyğəmbərin balasının matəmi, orada oturmaq, orada əyləşmək, qəmgin olmaq, o məclisə gəlmək Peyğəmbər əleyhissalamın sünnəti əməlidir. Bəzilər deyir ki, Peyğəmbərin dövründə bu hadisələr olubdur. İndi mən də deyirəm, Peyğəmbər əleyhissalamın dövründə olsaydı nə olardı? Peyğəmbər o məclisə gəlməzdi, ya Peyğəmbər ağlamazdı. Elə hər şeyi biz bağlamayaq ki, Peyğəmbər əleyhissalamın dövründə o. Peyğəmbər əleyhissalamdan sonra baş verib də. Amma Peyğəmbər əleyhissalamın ağlaması sənə kifayət eləmir. İndi təsir eləmirsə, sən bu şeyləri qəbul eləmirsənsə, öz işindir. Amma həmd olsun Allaha ki, Allah rəhmət eləsin o analara ki, bizi südü veribdir. Allah rəhmət eləsin o atalarımıza ki, babalarımıza ki, bizim qanımızdan keçibdir Hüseynə. Ölənə qədər qəmgin olacaq və ölənə qədər də ağlayacaq. Düşmən nə qədər bahanə gətirsə, nə qədər məsəl çəksə, nə qədər öz dinsiz düşüncələri ilə desə, o bizə verilən süd on qoymaz. Biz Hüseynlə dünyaya gəlmişik, Hüseynlə də Hüseyn deyə dünyamızı dəyişəcəyik. Allah İmam Hüseynin dünyada ziyarətindən, axirətdə şəfaətindən bizi ayrı salmasın. Və onlar ki Hüseyni hələm tanımırlar, Allah onları da hidayət eləsin.